Salam dəyərli izləyicilərim. E, mən Rəngsizə yaşanusta yenə səsləyəm. Bu günləri mən W210-un çəkişini elib sizə göstərmək istəyirəm. E, maşın yüngül toxunuşla belə bir yüngül bir toxunuşlar olub. Yəni ciddi bir zədə olub deyib, sadəcə olaraq, yəni belə bir şeydir. Yəni burdan dəmircisi düzəldib bunu. Və qabaq kapotda yüngül batıqlar ki, var idi. Mən onlara, yəni dəmircisi onları düzəldib, döyümüşdür, düzəltmişdir. Məndə də aləzca işləmişəm. Düzdür, biraz gecikmişəm çəkilişdə. Bunu səsə bəzədən çəkib göstərməli idim. Nun üçü, yəni ki, onu yenə də çəkib sizə göstərirəm. Maşının qabağı kraskalanacaq, qapot kraskalanacaq. E, sol qırla kraskalanacaq, sağ qırla Perhod atacağıq. Burada xırda bir usurlar olmuşdu. Mən bunları e, dənverçi, yəni burada iş gördüyünə görə biraz zədə var idi. Yəni bura kraskalanacaq və qabaq fara bir tərəf dəyişlib. Bunu məşqur qalamışam, polirovka eləyəcəm. Yəni bunu vəziyyətinə gətirəcəyəm, sağ tərəfinə vəziyyətinə gətirəcəyəm. Bunu mən sizə çəkib göstərəcəm. Bacardığım e, qədər rəngini açacağam. Bu bir az sarı idi. Ola bilər ki, mən polirovka eləyim, qalsın. Yəni müəyyən qədər sarılıq o da ucuğunun içindən olacaq. Çünki mən bunu maksimal dərəcədə şuqur qalamışam. E, 1500 ilə, sonra 1200, 1500, da dincədə 2000 və 2500 ilə şqur qalamışam bunu. İnşallah axırcı dəfə bunu 3000 ilə şqur qalıb, sonra başlayacağam polirovka eləməyə. Və bamperdə də dərinizlə iznən bamperi mən hazırlamışam. Ara keç lazımlı, lazımlı yerləri ki var idi. Yəni yonmuşam, rəndə eləmişəm. Burda paypa olub bu hissədə və bu hissədə belə qsoq kəsilib, bu hissə qsoq dəyişilib ee burada da dodaqlarında da paykalar olub. Həmsinində sağ tərəflərdə belə bir şəkildədir. Burada da payqa eliyiblər, amma ki içərindən də gördünüz kimi belə bir vaxtda belə bir şey qoyublar. Bu yəni yəsindən qabaq olub, yəsində olmayıb bu. Belə bir şəkildədir. İnşallah bu bamperi zəbor kraskalayacam. Çünki bamperdə xırda cızıqlar, zətfər harasa sürtülüb və yolda gedə-gedə, yəni istər-istəməz daş zədəyir. Yəni belə bir belə bir çara finalları var burada. İnşallah bunlar da düzələcək. Daş izləri var. Belə bir şəkildədir. Maşın özü əla vəziyyətdədir. Gördünüz kimi. Kraska vaxtı da bunu mən kraskalamışam maşını ee standoxla vurmuşam bunu kraskasını. Çox gözəl alınıb, səliqəli şəkildə. Yəsin heç bir naqasılığı yoxdur. Və dəyərliz izləyicilərim, burada bir şeyisə göstərmək istəyirəm. Eee deməli burada gördünüz kimi kraska soyulma gedir burada kraskada. Mənim onları təmizləyəcəm indi. Yenə də, yəni şuxur qaldı yazan buraları, e, bu zapaskanın içində jüt qismi nəsə ayrı bir maye olub, dağılıb burada, yəni elə bir fəsatlar verib burada. E, bunu da təmizləmişəm, hazırdır. Bu zapaskoylu kutuda, yəni zapaskanın yoku, yəni bu ekstra nı vəziyyətdə oralar bağlananda edəndə bunu zavod qoyub ki, burdan bu isterni yuyanda açmaq üçün bu adətən yerimetka ilə olur burada. Mən bunu təzələyəcəm yerimetkanı. Baxırda gördünüz kimi belə qarqızlar var. Mən ümumiyyətlə mən bu şey karoziyaya garanti vermirəm. Çünki əgər isə maşının detalının yanında o karoziya varsa, o həsansa bir müddət, 1 ay da çıxa bilər, 5 ay da çıxa bilər. Nəsə, yəni sözüm onda deyil, amma nə qədər də olmasa buranı zavoskov edinə gətirəcək. Yəni belə bir şəkildə olacaq, gördünüz kimi, yarı boz, yarı belə işdə bunu sizə ətraflı olaraq göstərəcəm və maşını e, yüngül olaraq boyaровка edəcəm. Yüngül deyəndə ki, yəni boyaровка edəcəyəm maşını ki, e, yüngül belə deyim də, çızıqlar e, azlar var maşında və e, maşının üstündə belə bir ləkələr var, ağ ləkələrdir, kraska adına desə, belə bir şəkildədir. Yəni bunlar hamısı düzələcək, yoluna düşəcək. Hələlik bu qədər də əllə izlə izləzlərim. İnşallah, eee, qurutduqdan sonra onları çəkib ətraflı olaraq sizə göstərəcəm. Çünki bu hissələrdə gördünüz kimi dəfələrlə mən sadalayıram ki, yəni bu karroziya burada bu moyk kafratı zadı burada sürtülür istər-istəməz, yəni burada zıxılır dəmir. O da paslanmaya səbəb olur. Nə isə, yəni yoluna qoyacaq bunları belə bir şəkildə dəyərli izləyicilər. Maksimal dərəcədə bunu yüksək səviyyədə işləyəcək. Bir xod atılacaq qırlallar, qraskalana zepəxodla. Həmçində bamper bu hissədə bir xodumuz gedəcək belə. Nu, onu iş özü göstərəcək. Hələ ki işləyək, işimizə davam eləyək, dəyərli izləyicilərim. Dəyərli izləyicilər, maşın demək olar ki ə e, kraskasına başlamışam. Bazanı vurmağa başlamışam. Qaputun altını göstərmək istəyirəm sizə. Qaputun altında yəni pastar daqları ki var idi. Bunların hamısını təmizləmişəm. Yüngül xırda pastar, yüngül belə oşa gəlməz bir şeylər vardı bu hissələrdə belə. Qıraqların da zadından. Onu isə yəni mən bunları təmizləmişəm. Əliyəsini e, göstərmişəm. İnşallah bunu bazasına vurmusham. Bu hissədə lak olmayacaq. Sadəcə olaraq 100 qatında lak olacaq bu hissələrə qədər. Yəni laklı yazanma maşına gördünüz kimi quruntu atmışam, hazırdır yəni kraskaya. Bu hissədə bir qüsurumuz yoxdur. Sadəcə olaraq kırlıqların qıraqlarında gördünüz kimi yəni quruptur. Bunu inşallah bir qat atmışam və ikinci qatı təzədən atacam e, bu hissəyə qədər atazam belə. Və kapotu kraskalayanda burda perexod atacam ki, tam olaraq bütünlərə düşməyim, sadəcə olaraq bu hissələrə düşüm ki, bilinməsin heçnə. Burda da var idi belə yarımçıq burda. Quraqda mən hissə şpaklovkada yerim yəni, onu mən sizə göstərmişəm. Bunu da Bu isə belə kraskalamışam, yəni bazanı vurmuşam, bir qat vurmuşam. Örtüm əlada, yaxşıdır həmçinin də bu hissələrdə. Yəni qüsurlar ki var idi, bunları da aradan qaldırmışam. Yəni bu bir qat yəni baza vurmuşam mən buna. Burda da həmçinin perod atacam, çünki e, kapot bildiyim kimi, qapotu sıva ilə kraskalayacağıq yox, qabağı da və dəyərli izləcilərin, burada bizim elə bamper də var. Bamperi də yəni kraskalayacam. E, bamper hazır vəziyyətdədir kütül nösrigəli oturub hamısı patoloji yeri yerindədir. Hətta bu tərəfdə. Belə dəyərli dizlərin maşında başnoy bağlamışıq ki, toz qatı maşında olmasın. Çünki o tərəfləri hamısı əla vəziyyətdədir. Belə bir şəkildədir dəyərli dizlərim. Tam olaraq kraskanı bitirəndən sonra e, lakını vuracam. Bunu ətraflı olaraq sizə göstərəcəm dəyərli dizlə. Dəyərliz izləyicilərim, dediyim kimi maşını tam olaraq qurtarandan sonra çəkəcəm. Yəni kraskasını vuranda çəkmişdim, mulaqdan sonra çəkməmişdim. Yəni, bunu çəkib sizə göstərmək istəyirəm. Maşını yəni zbor qaydrovka ilə işəm təzədən, yəni yüngül olaraq qaydrovka eləmişəm. Çox dərində getməmişəm, amma bu hissələrdə yəni mən qaydrovka eləmişəm bunu. Gördünüz kimi bu səgə də qırmızı qan vurmuşam, qırmızı qanlanıb qapı yox. Orda qətiyan seçim yoxdur. Gördüyünüz kimi. Hər şey normal məsələdə qaydasındadır. Belə bir şəkildə də maşın da təhlükəsizdir. Tamamlıq tamamlanıb bütün yəni faradı dəyişilib. Globanı qoyacaqlar, onu yəni sözü qoyacaq. Bu isə də gəlmətkurmuşam qulaqları qırıq olduğuna görə məcburi ətərisində bura gəlmətkurmuşam deyə bilərəm. Belə bir şəkildə qoşuluram. Əla ali bu qədər təşəkkür edirəm. Var ovası mən izlədiyinizə görə.